Müəyyən qan qrupuna malik insanların ağcaqanadlar üçün daha cazibəli olması barədə söhbətlər əsassızdır. Sputnik istinadla xəbər verilir ki, bunu Moskva Dövlət Universitetinin Ümumi Ekologiya və Hidrobiologiya Kafedrasının əməkdaşı Vadim Mariinski deyib. O bildirib ki, ağcaqanadlar üçün tamamilə başqa parametrlər vacibdir. Onlar üçün insandan gələn iyi və ayrılan hərarət vacibdir. Qanı müəyyən qrupa aid olan insanların ağcaqanadları daha çox cəlb etdiyinə dair çoxlu uydurma söhbətlər var. Əslində isə hər şey daha sadədir. Əgər insan çox tərləyirsə, ağcaqanadlar üçün onu tapmaq daha asandır. Bioloq onu da qeyd edib ki, ağcaqanadlar çox tərləyən insanlara yapışırlar, lakin bu o demək deyil ki, onlar digər insanları rahat buraxırlar. İnsanlar qrup şəklində məsələn meşədə hərəkət edirsə, yaxud eyvanda oturub çay içirlərsə, ağcaqanadlar dəstəsi artıq insan qrupunu tapdıqdan sonra onlar kimi dişləyib-dişləməməyi seçmirlər. Onların kimlərinsə qanına daha çox üstünlük verdiklərini istisna etmək olmaz, lakin əgər insanlar qrup şəklində bir yerdədirlərsə, ağcaqanadların qurban seçimində nəyə üstünlük vermələrə aşkar müşahidə olunmur, deyə Mariinski bildirib.